İraq Türkmen Poeziya Antologiyası adlanan kitabda İraqda yaşayan Kərkük türklərinin ictimai-sosial həyatı, keçmişi, bugünü ilə bağlı yazılar da öz əksini tapıb. Mədəniyyət Nazirliyi, Milli Məclisin Mədəniyyət Komitəsi və Milli Kitabxananın birgə keçirdiyi təqdimatda çıxış edənlər nəşrin əhəmiyyətindən danışdılar. Mədəniyyət Nazirinin birinci müavini Elnur Əliyev Qəzənfər Paşayevə belə bir kitabın nəşrinə görə təşəkkürünü bildirdi. Belə nəşrlərin milli şüurumuzun, düşüncəmizin formalaşmasında mühüm rol oynadığı qeyd olundu. Rasimin digər iştirakçıları da bu iki ciltlik antologiyanın Azərbaycan oxucusunun rəğbətini qazanacağını, tədqiqatçıların diqqət mərkəzində olacağını vurguladılar. Antologiyada şeirləri çap olunan Şəmsəddin Küzəci Qəzənfər Paşayevin hələ Sovet dövründə, İraqda çalışdığı illərdə Kərkükə ürəkdən bağlandığından zaman-zaman Kərküklü yazıcı və şairlərin əsərlərini Azərbaycan oxucularına təqdim etdiyini bildirdi. Tarixi araşlarında gördüm ki, günü Azərbaycanda, Kuzey Azerbaycan'da, Irak Türkmenleri de bir bütün parçalarıdır. Bak ben ömrümün 60 yılından çoğunu bak bu bütün parçalarına hasar etmişim. Irak'ta yaşayan kardeşlerimizin onların dilini, onların edebiyatını tədqiq etmişim. Müəllif 622 səhifədən ibarət olan iki ciltlik antologiyada Şəmsəddin Küzəçinin və bu ölkənin böyük şəhərlərindən sayılan Təlafərdə yaşayan şairlərin seçmə şeirlərini toplayıb. Elmin İbadov, Heydər Rəsulzadə, Ruslan Həsənov, Mədəniyyət Xəbərləri.